Temsili. Bakıya bıraca. Getdi hara? Programıza. Surveying. Set cavab. Set cavabı vurduk. Burada bir dənə. İstəyəm bir dənə taza ayrı pulş açasan. Niye uğuracaqsan? Burada yazacaqsan. Nə mən istəyirsən? Məsələn, Yaşar Do. Məsələn. Burada gələcəksən, bu üç gözləm. Nəcə yazdın Yaşar? Orada üç ədədləri də yox. Budur bax, budur bax, bax bura. Düz bir şey. Bax aşağıya. Bunlar əvəz olur. Hər mən bir daha bunu vurduqca, bunlar əvəz olurlar. Gördün. Dəcə oldu. İndi biz gerək sırf yaşa, yı tapaq da. Düz deyim, vay. Ahırdadır da. Vay. Vay, vay, vay. X, Y, Z. Bunu ki vurduq, X, Y, Z. Bunlar gəlir. Bir daha bunu vuracaq. Dubarə gələcək. Bir seydə vuracaq ki, A, B, C. Bu düyməyi vurduq. Ya görür. Elə bir daha, ya deysən bir daha da do vuraq. Ya, do. Ya, do. Ya, do. Elə ya. Ya görür. Ya, kərim yaz. Yaxcı. Okey vurduq. Xoq. Şey vurduk. Setcam. İndi eləbilsən o puşanın səsini sən iş görəsən. F2 vurur, setcam vurduk. O belə, o iş, istəyirsən o işləri görəsən, o F2 vururuq. Bunun səsini, okey. Ekçar, start. Burada eləyə bilərsən o işləri görəsən. Ələ bu mabətçinin... Nə şey? O işlərdə...